Livanın Hizbullah qruplaşması İsrailin Aralıq dənizindəki qaz qurğusunu vurmaqla hədələyib. Hizbullah lideri Həsən Nəsrullah televiziyayla çıxışında bu barədə xəbərdarlıq edib. O, Livanla İsrail arasında su sərhədləri ilə bağlı müzakirələrin sona çatmadığını bildirərək nəticələri gözləməyə çağırıb. Qeyd edib ki, İsrailin mübahisəli dəniz bölgəsi Qarış yatağında istənilən fəaliyyəti düşmən hərəkəti hesab edilərək Livana birbaşa hücum kimi qiymətləndiriləcək. Həsən Nəsrullah həmçinin Qarış yatağına aislatla bağlı gəmi göndərən Yunanistan şirkətini də hədələyib. Bu, ümumi sahədir. Onlar Kəriş yatağında neft və qaz hasilatını dayandırmalıdır. Livan kimi siz də danışıqların nəticəsini gözləməlisiniz. Yunan şirkətinin rəhbərliyi bilməlidir ki, onların da bugün Livana qarşı törədilən aqressiyada payı var. Bunun öz nəticələri olacaq. Gəmini mübahisəli əraziyə göndərmək qərarını verən şirkət rəhbərliyi bundan sonra həm maddi zərər, həm də ekipaja görə tam məsuliyyət daşıyır.